Bu yıl en çok boş bulan yeri birinci ihtisas grubunda üzere kalacak. İkinci turda ihtisas seçimi için müsabaka şartlarını daha da aşağı salmalıyız. Yani birinci turda 150 baldıysa, ikinci turda bu 100 bala kadar salınmalıdır ki, ali təhsil müəssisələrinin kabul plan yeri boş kalmasın. Bu il ali təhsil müəssisələrində bakalavriyat üzrə 55.900 plan yeri ayrılıb. Onun 28.000-i dövlət sifarişli, yəni ödənişsiz plan yerləridir. Ali təhsil müəssisələrinə müsabiqə şərtlərini ödəyən abituriyentlərin sayı plan yerləri ilə müqayisədə azdır. Ən azı 6.000-ə yaxın plan yeri boş qalacaq. Bu da ali təhsil müəssisələrinin maliyyə kəsirlərinin yaranmasına gətirib çıxaracaq. Mövcud qaydalara əsasən, yalnız ümumi balı 200-dən yuxarı olan və blok fənlərindən ümumilikdə 100 balı keçən abituriyentlər bütün ixtisasları seçə bilər. Amma elə abituriyentlər var ki, onlar 250, hətta 300 balı toplayıblar, amma blok istiqamətindən 100 balı keçməyiblər. Onlar yalnız məhdud ixtisasları seçirlər. Bəs ödənişsiz ixtisaslara qəbul olmaq üçün nə qədər bal yetərlidir? Birinci ixtisas qrupunda 200 bal ödənişsiz ixtisaslara qəbul olmaq üçün yetərlidir. İkinci ixtisas qrupunda 293 bal pulsuz ixtisaslara qəbul olmaq üçün yetərlidir. Üçüncü ixtisas qrupunda 300, belə deyək ki, ondan yuxarılar ödənişsiz əsaslarına qəbul ola bilər. Dördüncü ixtisas qrupu üzrə bizim proqnozumuza görə tibbi ixtisas istisna olmaqla, məsələn, digər ixtisaslara, belə deyək ki, 300-310 arası ballarına qəbul olmaq mümkündür. Ekspertin sözlərinə görə ixtisas seçimi zamanı abituriyentlər ciddi səhvlərə yol verirlər. Bir çox hallarda abituriyentlər əvvəlkilərdə formalaşmış ballara baxırlar və elə hesab edirlər ki, keçənlər bu ixtisas üzrə həmin bal formalaşıbsa, deməli bu ilə təkrarlanacaq. Elə deyil. Hesab edirəm ki, onlar yalnız abituriyent 4 jurnalını bal paylanma jurnalı ilə müqayisə etdikdən sonra ixtisas seçsələr daha yaxşı olardı. Birinci ixtisas qrupu isə informasiya texnologiyaları, informasiya təhlükəsizliyi, kompüter elmləri, kompüter mühəndisliyi ixtisaslarını biz görə bilirik. İkinci ixtisas qrupunda maliyyə mühasibat ixtisaslarını daha çox abituriyentlər seçir. Üçüncü ixtisas qrupunda xarici dil müəllimliyi, hüquq, dövlət təşkilatı münasibətlər. Dördüncü ixtisas qrupunda isə tibb ixtisasını abituriyentlər daha çox seçirlər. Ekspert onu da bildirib ki, abituriyentlər texnoloji ixtisasları seçsələr, əmək pazarında daha asan iş tapa biləcəklər.